Davam et, Kuba sakini bütün çətinliklərə sinə gərib 3800 metr hündürlükdəki zirvəyə qalxıb. Zirvəyə qalxarkən onun məqsədi sadəcə zirvəni fəth etmək olmayıb, məqsəd tam başqadır. O istəyinə nail ola bilib. Baxın görün, həvəskar alpinist, həmçinin həvəskar rəssam Milli Qurtuluş gününü necə maraqlı və fərqli bir formada qeyd edib. Azərbaycanın qurtuluş gününə əlaqədə olaraq o hündür zirvələr, Qafqaz dağlarının ən hündür zirvələrinə qalxmaq məqsəd odur. Rastlaşdığı çətinliklərə baxmayaraq məqsədindən dönmür. Quba sakini Elnur Zeynalov deyir ki, 3800 metr hündürlüyüdəki bu zirvəyə qalxıb, qayalardan birinə Prezident İlham Əliyevin portretini çəkmək onun çoxdankı arzusu olub. Elə bu arzusunu həyata keçirmək üçün də bütün çətinlikləri sinə gəlir. Bu 8 saat çəkilişdən sonra artıq zirvəmiz görsənir dağın başı. Görürsünüz. Bütün çətinliklərə baxmayaraq Elnur Zeynalov öz arzusuna çatır. O 3 gün ərzində Babadağ ətrafında olan zirvələrdən birinə Prezident İlham Əliyevin şəklini çəkir. Azərbaycan həqiqətən də güclü dövlətdir. Azərbaycanın həqiqətən də güclü ordusu var. Azərbaycanın həqiqətən də güclü lideri var. Fikirləşdim ki, bu 15 iyun Qurtuluş gününə cənab prezidentimizə belə bir hədiyə eləsəm, belə bir portret çəksəm, xalq tərəfindən deyilən aforizmi ora yazsam, daha gözəl olar və fikirlər edib gəldim. 10 ildir alpinizmlə məşğul olan Elnur Zeynalov deyir ki, ölkə başçısının rəsmini çəkdiyi və həddindən artıq sərt olan zirvəyə indiyə kimi heç kim çıxmayıb. O zirvədə Babadağ ətrafındadır. Hündürlük Babadağından hündürdür. Cihazlar, o xüsusi cihazlar 3800-3750 göstərdiyinə baxmayaraq, mən inanmıram ki, oraya başqa bir adam gedir. Çünki o dağ çox çətindir, dağ silsilələr çox çətindir. Demək olar ki, ölümlə üzbəüz qalasın. Elnur deyir ki, bundan əvvəl isə o, ümumili lider Heydər Əliyevin mən fəxr edirəm ki, azərbaycanlıyam sözlərini zirvəyə yazıb. Əkləmişdim ki, belə arzum o idi ki, inşallah Heydər babanın ad gününə, liderimizin, ulan dərimizin ad gününə bura bir onun aforizmini çəkə bilsəm, gözəllər. Allah təala can sağlığı verdi, getdim. Düzdür, qarlı, şaxtalı bir vaxta düşdü. Amma inadımdan dönmədim. Onu orada çəkdim, yaratdım. Həvəskar rəssam gələcəkdə oxşar ideyanı dünyanın ən hündür zirvələrindən birində reallaşdırmaq niyyətindədir. Rauf Bayram, Sərxan Mirzəyev, Mirslam Əhmədoğlu, İlman Bakuvi, ATV Xəbər, Quba.